Vətən müharibəsində Gəncənin Ermənistan silahlı qüvvələri tərəfindən ilk raket hücumuna məruz qalmasından 3 il ötür. Azərbaycanın ikinci ən böyük şəhərində mülki yaşayış məntəqəsinə, o cümlədən sakinlərin yaşadığı evlərin hədəfə alınması hərbi cinayətdir. Bir mülki şəxsin şəhid olması, 32 sakinin yaralanması ilə nəticələnən yaşayış evləri ilə yanaşı mülki infrastruktura və qədim tarixi tikililərə də ziyan vuran xain hücum qondarma Dağlı Qarabağ Respublikasının keçmiş prezidenti Arayik Arutyunyan tərəfindən törədildiyi, bundan irəli gələrək barəsində cinayət işi başlandığı açıqlanmışdı. Ötən gün isə Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları qondarma rejimin keçmiş rəhbəri Arayik Arutyunyanı saxlayıblar. Siyasi şərhçi Yeganə Hacıyeva 2020-ci ilin 4 oktyabrında reallaşdırılan silahlı hücumun səbəblərindən danışır. Çünki Cəbrayılda uğursuzluğunu görən və bunu qəbul etmək istəməyən Ermənistan məhz Gəncəni daha sonra bir neçə epizod üzrə ballistik raketlərlə, yəni mülki əhalilər yaşayan mülki infrastrukturları ballistik raketlərlə atəşə tutdu ki, və bu özü həmin gün müharibənin aqibətini özlərinin xeyrinə dəyişmək üçün cılız cəhdlər idi. Və nəticədə İkinci Dünya müharibəsindən sonra ATƏT coğrafiyasında ilk dəfə mülki əhali, mülki şəhərlər, yəni ATƏT-in bir üzv ölkəsi digər üzv ölkəsini ballistik raketlərdən atəşə tutub.